Deməli 90-cı sualın dizaynını da aldık. Yani 90 nömrəli sualda əvvəlcə biz məsələnin sxemini qurmalıyıq. Sonra sualları asanlıqla tapmalıyıq. Bizə deyir ki, 6 dənə tələbənin topladığı ballardan danışır. Bunlar Tural, Mehdi, Zal, Abdullah. Deməli Tural, Mehdi, Zal, Abdullah, Nərgiz və Zəribə adlı tələbələrdir. Burada təbii ki, Nərgizlə Zəribə qız olduğu üçün mən onlara iki hərfini yazdım ki, yadımda qalsın. Abdullah, Zal, Mehdi və Tural isə nədir? Oğlanlar. Bizə deyir ki, məsələdə, ən birinci bu cümləni oxumalıdır. Tələbələrin topladıqları ballar arasında fərq 2 olmuşdur. Bir də bu cümləni oxumalıdır. Ən yüksək bal toplayan tələbə Mehdi deyil və ən yüksək bal 92 olmuşdur. Ən yüksək bal deməli 92-dirsə və tələbələrin topladığı ballar arasında fərq 2 olmuşdur. Onda mən asanlıqla deyə bilərəm ki, digər tələbələr 90, 88, 86, 84 və 82 bal toplayır. Yəni, burada tələbələrin topladıqları ballar arasında fərq nədir? 2 balda. Hətta burada da nümunədə yazıb, məsələn, 92, 98, 86, 84, 82. Bunları yazıb. Ondan sonra birinci cümləyə qayda bilərik. Deyir ki, Abdullah və Turalın balları cəmi 168 olmuşdur. Bu balların içində cəmi 168 olan hansı var? 86 ilə 82. Deməli, Abdullah və Turalın biri 86 var, toplayıb biri 82. Təbii ki, 86 ilə 82-nin cəmində çevirir. 168 edir. Abdullah ilə Turalın biri 86, biri 82 bal toplayıbsa, əgər. Sonra deyir ki, Abdullahın topladığı balın son 2 rəqəm. Deməli, Abdullah 82 toplayır. Onda buraya yazar 82. 82-nin üstə 86, yəni 168 edir. 86 da onda Turalın balında. Yəni, Abdullah ilə Turalın balları biri 82, biri 86 idi. Abdullahın topladığı balın sonunda 2 yəni. Deməli, 82. Deməli, Tural 86. Bunları tapmış olduq. Buradan naqd. Bunlar getdi. Sonra deyir ki, orada bizə ən yüksək bal toplayan şəxs Nərgizdən 4 bal çox. Ən yüksək bal 92 bal bu məsələdə. Nərgizdən 4 bal çoxdur, deməli Nərgiz 88 bal. Elə bir şey, 92-dən çıxırıq 4, qalır 88. Nərgizdən deyir 4 bal çoxdur, deyir və qızların balları arasında fərq 2-dir. Qızların balları arasında fərq 2-dirsə, Nərgiz onda 88-dirsə, Zəribə ya 88-dən 2 çoxdur ya da 2 azdır. Zəribə 88-dən 2 az ola bilməz, 86 ola bilməz. Yəni 2 bal fərq 86-88 olamaz. Çünki 86 turaldır. Onda 90-dır. 90-la 88 arasında 2 bal fərq. O üçün 90-la 88-dir. Və bizə deyir ki, ən yüksək bal toplayan tələbə Mehdi deyil. Mehdi ən yüksək bal toplayan insandı. Deməli, Mehdi 84-dir. Ən yüksək balı bəsəkdir. Zalimdir. 92 bal. Bu cür biz burada bütün adamların ballarını asanlıqla tapmış olduq. İndi keçib ballarımızı qazanar. Deməli, 90-cı sual. Mehdi topladığı bala görə neçəniz olmuşdur? Mehdi topladığı bala görə 84 bal yoxdur. 5-ci olmuşdur. Çünki 92, 90, 88, 86, 84. Yəni, çoxdan azad olmadır da 5-ci olmuşdur. Çünki 84-cə bal yoxdur. Bizə nə? Abdullah da var. Sonra deyir ki, orada Zal ilə Abdullah topladıqları balların fərqi neçədir? Zal ən yuxarı balı toplayıb 92, Abdullah 82 balı toplayıb. Onda 92 ilə 82-li fərqi keçədir 10 balında. Və deyir ki, Zəribə topladığı, Zəribənin topladığı bal neçədir? Zəribə də düz 90 balı toplayıb. Bu sualın cavabı olur 90. Yəni, o biraz sadə məsələ idi. 3 bal, 3 sual. Ondan sonra bu vergilər nazirliyi ilə bağlı bir məsələ var burada. Burada da otaqların nömrələrini tapmalıyıq. Bu da çox sadə məsələ idi. Sadəcə o düzgün sxem qurmaq lazım idi. Deməli, burada məsələ nədir? Bir vergilər nazirində işləyən 9 dövlət qulluqçusu adamların adlarını da yazıb. Orada Damladır, Nərgizdir, Arifəndir, Səlimlədir, Səlimlədir, Fəriddir, Heydərdir, Bahadurdur və kimdir? Gürcəzdir. Bu adamların adlarını da bizə yazıbdır orada. Deməli, bunlar haqqında nələr məlumdur? Əvvəlcə, mənim gözümə deyən ilk şey nə oldu? Burada yalnız 3 oğlanlar məsələdir. Qalan hamı qızdır. Bunlar haqqında nə məlumdur? Bunlar soldan sağa doğru nömrələnmiş, 1-dən 9-a qədər nömrələnmiş otaqlarda
işleyirler. Her otakta bir nefer olur. Yani 9 tane otakımız var da birden 9'a bölünürler. İşte 9 tane de işçi var. Bunların herhalde bir otakta ne gider? İşleyirler. Derici ki orada en vacibi bu cümleler var. Samire 4 nömer otakta. Samire demeli 4 nömer otakta da yazdım ona. Sebine 7 nömer otakta. Sebine 7 nömer otakta. En vacibi buydu. İki nöferin otakını özür dedim size. Yazdım ona. Sonra deyir ki bak burada deyir. Oğlanların otaklar nömrələri artacaq. Deməli oğlanlar, yəni Fərid, Heydər və Bahar ardıcıl otaqlarda işləyirlər. Onda deməli 3 dənə yan-yana yer olmalı. Deməli 1-2-3 seçilir də Fərid, Bahadur və kim yoxsa Heydər. Bu 3 oğlan deməli 1-2-3 seçilir. Çünki burada artıq 3 dənə arxa yer, ancaq 1-2-3 dənə yerdir qalıbdır. Sonra deyir ki, damlanın otağı Nərgizin otağının dərhal sağındadır. Dərhal sağındadır. Yəni damlanın otağı Nərgizin otağının dərhal sağındadır nə demək? Damla məsələn qalıb 6-dadsa Nərgiz 5-dir. Nərgizin dərhal sağındadır. Damla 9-dadsa Nərgiz 8-dir. 8-in dərhal sağında 9. Yan-yana demək dərhal. Və Aytənin otağının nömrəsi Nərgizin otağının nömrəsindən böyükdür. Deməli mən Nərgizlə damlanın yanaşdı. Ya 5-6 ya 8-9-a. 8-9-a qoysam Nərgizlə damlanın. Onda düz olmaz. Niyə? Çünki Aytənin otağının nömrəsi Nərgizin otağının nömrəsindən böyükdür deyir axı. Onda Nərgiz 8 olacaq. 8-dən də böyük dənə damlanı 9. Aytən kiçik olacaq. Ona görə də mən Nərgizlə damlanın gərək 5-dən 6-ya qoyam kimi. Nərgizi 5-ə damlanı 6-ya. Çünki damla Nərgizin dərhal sağında. Qoyam kimi. Aytən də olsun 8 ya da 9-cu otaqlar. Bir də 8 və 9-da Gülgəz var. O da aydın məsələ. Orada yazılıb ki, Gülgəzin otağı 8 nömrə otaq deyil. Onda Gülgəz 8-də deyilsə, belə çıxır Gülgəz 9-da deyilsə, Aytən də Nərgizin otağının nömrəsindən daha böyüksə, deməli aradır 8-də. O belə yığmalıydı. Bir də orada olanlar o da deyir, Aytən neçə nömrə otaqda işləyir. Aytəni biz tapdıq. Ən axırda tapdıq. 8 nömrə otaqda işləyir. Birinci suala belə cavab veririk, 8. Sonra sualda bizdən soruşur. 6 nömrə otaqda kim işləyir? 6 nömrə otaqda D, yəni damla işləyir. Bu sualda belə tapırıq. Və bizə deyir ki, kimlərin otaqlarının nömrələri dəqiq məlumdur? Bizim kimlər dəqiq məlumdur? Oğlanlar. Çünki oğlanlar bilməm ki, bir iki üstlərdir, ardıcıldırlar. Amma kim ikidədir, kim üstlədir, kim birdədir, bilmirəm. Yəni, Fərid, Bahadur və Heydərdən başqa hamını tapmaq olur. Kimlər məlum deyil? 3, 4, 8, yəni olanlar deyil deyib, siz bu balları qazanmalıdır. Ondan sonra uşaqlar, açıq suallara keçirik. Açıq suallar ən konkret suallardır və sadə suallardır. Təbii ki, məsələn, 96 nömrəli sual. Bir dənə tənlik qurub, biz o sualla sanıza qalacaq. Mənə deyir ki, Yarısının. Yəni nə deməkdir? X ədədi götürməliyəm. 3 dəfə yarısının. X-ı bölməliyəm 3 dəfə 2-yə. Əslində belə danışaq. 3 dəfə 2-yə bölmək nə deməkdir? Yəni X-ı bölməliyəm 8 ədədi. 2 vur, 2 vur 2. Yəni 8 ədədi. X-ı bölməliyəm 3 dəfə 2-yə. Yəni, x-ı bölməliyəm 2-yə, sonra 1-dən də 2-yə, sonra 1-dən də 2-yə. Bu, o demək ki, x-ı bölməliyəm belə bütün belə. 2 vur, 2 vur, 2-yə. Yəni, 8-ə. Yarısının yarısı o demək var. Sonra deyir, yarısının. Aha, x-ı böldüm 8-ə. 3 misli, vurmalıyam 3-ə. 3 misli, vur 3 deməkdir. 3 misli, 24 olan ədədin 2 misli. Yəni, mən əvvəz deməliyəm. X-ı 8-ə böləndə, 3-ə vuranda 24 alınır. Deməli, X-ı 8-ə böləndə 24 bölük 8 alınır. Deməli, X bərabər 8-ə 64. Deməli, mənim axtardığım ədəd 64. Gəlin bir dənə kontrol edək. 64-ün yarısı neçədir? 32. 32-nin yarısı neçədir? 16. 16-nın yarısı neçədir? 8. 8-in 3 misli neçədir? 24. Mən ədəd tapım. 64. 64-ün 2 misli soruşur. 64-ü də 2-yə vurub cavabı neçin götürməliyəm o qədər? Təbii ki, cavabı 128 götürməliyəm. O da olur, bax, bu variant.
yani atıb sual 128 yazırsan cavab. 97-ci sual da orada maraqlı suallardan biridir. Bunu həll etmək üçün biz nə etməliyik? Riyazi şifrələmədə bölmənin qaydalarını bilməliyik. Ən birinci burada misala başlayan kimi yaxşı var ki, sən buradan başlayasan. Misala çıxmadan 8-dən K-nı çıxıb 0 aldı. Deməli K 8-dir. K-nın yerinə 8 yazdı. K-da qeyd yazdı. K 8. 8-dən 8 çıxmış. K 8-dirsə burada 8 yazıram. Və K 8-dirsə mənim artıq A-nı tapmaq şərtim. Necə? Mən bilirəm ki, bölən, yəni 8 A-nı, yəni 80 neçəniz yəni 4-ə vuranda, yəni qismət birinci rəqəmdə vuranda bura yazdı. 80-i 4-ə vuranda neçəyir? 320. 80-i 4-ə vuranda 320. Onda mən bilirəm ki, 80-i 4-ə vuranda 3-dən başlayan nədir qalmaqdır. Onda A-nın 3 olur. 80-i 4-ə vuranda 400 eləməyəcək ki, 3 eləyəcək. A-nın 3 yazılır. A-nı 3 yazmaq mənim üçün uğurludur. Çünki niyə? Elə məndən də A-nı soruşuruq. A-nı 3 tapdım. Bütün A-ların yerinə bir 3 yazmam. A burada bizə çox kömək edəcək misal. A-ların yerinə 3 səhv yazdım. Həm də böləm ortaya çıxdım. Artıq mən 83-ü 4-ə vurub asanlıqla böləm. 83-ü 4-ə vuranda neçəyidir? 3-32. T-nin də 2 olduğunu. Sonra buradan düşünəlim. S-dən 2 çıxanda 3 qalır. Hansı rəqəmdən 2 çıxanda 3 qalır? 5-dən. Deməli, S neçədir? 5-dən. S-nin yerini yazın 5-i. S 5-dirsə, S 5-dirsə, mən bu rəqəmdən, bu rəqəmdən, S-nin 5 olduğunu bilər. S-nin yerinə burada 5 yazdım. K-nın da yadımıza düşürsə 8 olduğunu tanımışlar. Onu da bura qeyd edirəm. Yəni, K-nın 8 olduğunu bilirəm. Onda mən artıq ikinci keçidə keçirəm. Mən bilirəm ki, böləni qismətin ikinci rəqəm. Yəni, 83-ü mən bilirəm ki, 83-ü E-rə vuranda bilirəm ki, 580 neçəsindir. 80-i neçəyə vuranda 580-dir. 580-in içində 80-dir. Də veriləcək. 7 dəfə veriləcək. Deməli, E-rəyəkdir. Onda 83-ü 7-yə vuran. E-rəyə 580-dir. Bu yazarım 580-dir. Belə 581-i də ona yazmış oldu. Yəni, 581-i tapanda bir şey yapmış oldu əslində. M-nın bir olduğunu tapmış oldu. Ən nəhayət mən nə düşünə bilərəm bu sualda? Bir də fikir verin, 83-ü elə vuranda, yəni 83-ü qismətin 3-cü rəqəminə vuranda 8-lə qurtarır. Axırı 3-lə qurtaran dədi nəyə vuranda 8-lə qurtarır? 6-ya. Yəni 3-ü 6-ya vuranda 18 edir 8-lə qurtarırda. 83-ü vuranam 6-ya. O deyilir 498. Və ən nəhayət B-nin də 9 olduğunu tapmış. O, var. Əslində artıq demək olar ki, hər şey tapmışam misalda. Mən lazım olanları tapdım. 83-ü 6-ya vuraraq 498-ə tapdım. İndi 3 vur, 9 vur, 5-i toplamadır. 27-ni 5-ə vuranda 135. 135 də hansı variantdadır? Daha doğrusu, açıq sağ olun. Sağ olun 135-ə bərabər. Sağ olun. Ondan sonra 98-ci suala keçirik. 98-də kiçik bir məsələdir, kiçik əzmin bir məsələdir. Əslində, sadə bir sualdır. Ən bu məsələ. Bizə deyir ki, piyada saatda 4 km yol gedir. Bir deyilə. Piyada saatda 4 km yol gedirsən. Saatda 1 saat deyilək ki, 4 km nə edir? Yol gedirsən. 1 saatimiz biz bilirik ki, 60 dəqiqə. Yəni, 4 km 60 dəqiqə gedirsən. Onda siz mədiyini görün. 1 km neçə dəqiqə gedir? Təbii ki, 4 kilometrdən 1 kilometr tapmaq üçün yol 4 dəfə azalıdır. Onda vaxt da 4 dəfə azalıdır. 4 kilometr 60 dəqiqə gəlsə, 60-ı 4-4. 1 kilometr 15 dəqiqə gəlir. Bu piyadanın sürəti 1 kilometr 15 dəqiqə gəlir. Xizəkçi 1 kilometr məsafəni piyadadan 9 dəqiqə az vaxt gəlir. Əgər piyada 1 kilometr 15 dəqiqə gəlirsə, 15-dən çıxın 9 dəqiqə. Çünki xizəkçi ondan daha az vaxta gedir. Xizəkçi 15-dən 9 dəqiqə tez gedir. Yəni, 1 kilometri nəyə gedir? 1 kilometri 6-ca dəqiqə gedir xizəkçi. Xizəkçi əgər 1 kilometri 6 dəqiqə gedirsə, bu da bizdən xizəkçinin 1 saatdə neçə kilometri yol getdiyini soruşur. 6 dəqiqə 1 kilometri gedirsə,
Bir saat. Yani 60 TL. Ne kadar yolcudur size? Olsun x çok. Tabii ki orada ben neyi yazacağım diye. Aslında 6 dakika 60 dakika olurdu. 6 dakika 60 dakika olsa 10 defa artık. 1 kilometre 10 alır, 10 kilometre saat. Ya da böyle düşün. 6 dakika 1 kilometre gelirse 60 dakika yani 1 saate ne kadar gelir? Tabii ki sen burada biri vuracaksan 60'a beraber edeceksen 6'ını vuracaksan x. Onda x edecek 60 bölü 6 yani 10 kilometre. Bakırsan cevabı da bulacaksan 10 kilometre nedir? Beraberdi. Cevabı da bulacaksın. Bu kadar. Yani cevap 10 kilometre beraber. Şimdi gelin biz o bir sürü sorular. 99 numara sorular çizse o da diagrama ait. Sadece bir sorularıydı. Burası burada biz diagramı düzgün başa düşmeliyiz. Çünkü sorular var. Bilek. Sağol. Burada mahiyet nedir? Ben diagrama bakan için görülen çizgi. Dolu havuzun boşalması grafiği. Ve dolu havuz ne kadar su tutur? Babayda da onu gösterdim. Dolu havuz 56 su. 56 metre su. Yani dolu havuz 56 metre su. Havuzun boşalması grafiği. Grafik bana gösterdiği için 2 dakika geçirsenden sonra 2 dakika geçirsenden sonra havuzda 48 metre su kaldı. İnşallah 56-48'e inip 56-48'e inipse ne kadar azaldı? Tabii ki 8 metrin kubu azaldı. Yani 56 olup 48. Demek 8 metrin kubu azaldı da. Ferdi 8. İçi değil 8 metrin kubu demek su kuşaldı. İçi değil 8 metrin kubu su kuşaldı. Buradan görür. 56-48. 8. Bize de diyor ki dolu havuz neçe deyik ya boşalar? Dolu havuz 56. 56 metre kubu yani neçe deyik ya boşalar? Onu da bizden soruş. Olsun x deyik. Bir tenasu ver dedi. İçini vur 56'ya. Beraberle x 0 8. X beraber 2 vur 56'da böl 8. 14. Yani içini 56'ya vuran nedir? 112. 112'ni de 8'e bölen nedir? 14. Demeli 14'e değdiğini iler. Hoş olur. Sorunun cevabını tapmış olursa. Bir de 100. sual uygunluk sualıydı. Bununla biz rahatlıkla işleyebilirdik. Sadece olarak uygunluk sualı biraz vaktinden bu sualıdır. Görelim. Bu sualı bizden ne tebrik edin? Bu nesil okşar var ya sınavın evvelinde. Orada ben izah edeyim bu sualı. Burada sen ne demelisin? Demelisin ki, demelisin ki. Mən görürəm ki, M N-dən asılıdır, N də S-dən asılıdır. Onda mən birinci hissəni işləyəndə S-dən başlamalı yapmışalım. Bölendir S. S bölendir, bölən də qalıqdan böyük olmalıdır. Yəni 5-dən böyük olmalıdır. S 5-dən böyüksə, onda sən bir S-dən qalmışsan sən. 6. Çünki 5-dən böyük olmalıdır içində ən kiçiyi hansıdır? 6-dır. Minimum S 6-dır. Test senin yerine 6 koyarsın. S'yi 6 koyandan sonra sen hesaplayıp asanlıkla minimum N'i tamamlarsın. Necə? 6 vur 3, 18, üstte gel 5, 23. Yani ne dedik da? Bölen vur isme, üstte gel 6. 23 alarsan. O da N'in minimum. N'in yerine 23 koyarsan. 23'ü kurarsan 6'ya. Eriyer 130. 8. 10 üstte 4 çarpsan eliye 143. Bu da minimum M. 143. Bu birinci. Birinciye uygun ne gelir? İndicalına uygunluğu da kapa. Mesela minimum M çıx minimum C 136 yazılır. Hakikaten de minimum M'ne minimum C'ni çıxanda 142'den 6 çıxanda ne edilir? 136. Demeli 1'e uygun. A variantı. Başka hansı yorumdu? Minimum M plus minimum M beraber 24. Tabii ki bu ikisinin toplamında 24 denemde uygun diye. Minimum M 23'tü. Minimum M 23'tü. Z'de uygun gelir. Yoklasa dışarılar diğerler deyilen ki buna uygun artır gelmeyecek. Çizek gelin diğer numaralara bakar. Yani aydın gördüm çok güzel bir uygun gelmeyecek. Şimdi bu numaraya bakar. Eyni şey. Buranın işlerinde yine iyi bir toplum tek. 1'e AS uygun gelir. 2'e çizek. 2'de demeli
arxadan başlamalıyıq, yəni endən başlamalıyıq, çünki asılıq endən başlayır. En 4-dən böyük olmalı. Bölən qalıqdan böyük olmalı. En 4-dən böyük olmalısa, deməli minimum n etsək, minimum n 5-dir. 4-dən böyük də dərinliyində ən kiçiyi 5-dir. 4-dən sonra 5-dir. N 5-dirsə, n-ə 5 vurur. 5 vur 5, 25. Üstə gəl 4, 29. Tap minimum s. Yada saxlayır. Sən əgər n-i balaca götürürsənsə, automatik s də balaca olur. Yəni minimum n olur. 29. S 29-dursa, 29-u vur 3-ə, 87. Üstünə 2 gəl, 89. Minimum m nə olur? 89. İndi burada məsələ nə idi? Biz gələyini görək, ona uyğun gələn hansı var? Məsələn, minimum c bərabərdir, 3 buna uyğun gəlmir bu heç. Bunların cəmi 123, hamısının cəmi 123-dür. Uyğun gəlir mi? 5, 29 və 89 toplamda 123 çəkdir də. Deməli, buna uyğun gəlir deyə baxdıq. Bir də B-yə baxın. Minimum M ilə minimum M-in cəmi 24 eləməlidir. 5 ilə 89-un cəmi 24 eləməlidir. O da uyğun gəlir. Yəni, bu ancaq deyə var, yəni, gəlir. Bütün minimumların cəmi 123. Bunları toplamda 120 çəkdir. Ən axırda da ən nəhayət üçüncülə gəlirsən və bir bağı qazanmışsan. Yəni, burada da M 4-dən böyük olmalıdır. Onda minimum M neçədir burada? Bu bir sünumiyyədə. Minimum M 5-dir. Minimum M 5-dirsə, M 5 5 vurulsun 3, 15. 15 üstə 4 gəl. Onda minimum N olur. Minimum N 19-dursa, 19-u görürüz. 19 vur 2, 38. Üstünə 5 gəl. Olur 43. Bu da olur minimum isə 43. İndi başqa vurulmura. Bu da minimum isənin 43 olması halı buna aiddir. Y variantı buna aiddir. Bir də görək bu da aiddir mi? Minimum M ilə minimum N-in cəmi 24. Həqiqətən də bu ikisinin cəmi 24 edir mi? 5.9-un cəmi edir də. Onda deməli buna nədir? B-də aiddir. Elə bir şey olur da. 1-ə A-sı, 2-yə D, 3-ə nə olur? Y, B, Y olur. O da yazırsınız cavabı. 1-ə A-sı, 2-yə D, 3-ə B. Bu qədər uşaqlar gələn sınaqlarda hamımıza uğurlar arzu edirəm.